Vardır şehitlərə xalqın vəfası. Ay şehit anası, şehit anası. Adın Züleyxadır, özün müəllim. Gənclərin önündə durursan daim. Qüdrətli Allah'a edirsən təzim. Vardır qeybinin gözəl forması. Ay şehit anası, şehit anası. Bacarırsan xalqa özün sevdirə. Sən həmi hacısan, həm də şairə. Yazırsan gərayı, qoşma, nəzirə. Gözəldir onların hər bir xanası. Ay şehit anası, şehit anası. Oğlun şehit oldu vətən yolunda. Mələklər dolaşır sağı solunda. Kaş gücün, taqətin olsun qolunda. Qeyrətli xalqın var sənə yanası. Ay şehit anası, şehit anası. Şehit oğlun üçün üzülmə naqa. Taleyini belə yazıbmış Allah. Övladı unutma çətindir valla. Çoxdur dərdlərinə qəlbən qanası. Ay şehit anası, şehit anası. Şehiddən anılır gündə yüz kərə. İnsanlık borcunu düşünür hərə. Vətəni yolunda can verənlərə. Var prezidentin də xeyir duası. Ay şehit anası, şehit anası. Şehidlər xalq üçün böyük şöhrətdir. Onlar vətən üçün bir əzəmətdir. Bütün şehidlərin yeri cənnətdir. Var şehit sözünün böyük mənası. Ay şehit anası, şehit anası. Elmanız müəllim razıdır səndən. Mən də sevinirəm səni görəndən. Şiirim zəifsə incimə məndən. Hələ çox mövzum var sənə yazası. Ay şehit anası.